Dünən martın 8-də bir qrup feminist qadın tərəfindən təşkil edilmiş aksiya iştirakçılarına və media nümayəndələrinə naməlum qadınlar tərəfindən hücum edilib. Dünən martın 8-də bir qrup feminist qadın tərəfindən təşkil edilmiş Beynəlxalq Qadınlar Gününə həsr olunmuş aksiya zamanı naməlum qadınlar tərəfindən aksiya iştirakçılarına və media nümayəndələrinə hücum edilib. Nəticədə Kanal 13-ün əməkdaşı da olmaqla bir neçə jurnalist xəsarət alıb, kameraları və telefonları sındırılıb. Aksiya iştirakçılarından biri Ayun Cəfərova iddia edir ki, onda olan məlumata görə onlar ora təxribat üçün göndərilib. Hadisə zamanı xəsarət alanlardan biri Kanal 13-ün əməkdaşı Nurlan Qəhrəmanlı hadisə barədə açıqlama verib. Mart ayının 8-i Paytaxtın Nizami metrosu adlanan ərazisində bir qrup feminist aktivistin təşkil etdiyi aksiyanı işıqlandırmaq üçün Kanal 13-ün əməkdaşı olaraq əraziyə getdim. Ərazidə olan zaman mənim üstümdə sarı jiletka və boynumda yaxa kartı vardı. Hansı ki, o yaxa kartında mənim jurnalist olduğum göstərildi, pres kart idi o. Həmin aksiyanı işıqlandırarkən polis əməkdaşları ilə bir yerdə əraziyə qadınlar da gəldi. Hansı ki, bu qadınlar orta yaş üstü qadınlardı və heç kim tanımırdı. Sonradan öyrəndiyimiz məlumatlara görə o qadınlar idarənin inzibati işçiləri olub, süpürgəçilər, çay daşıyanlar. Hansı ki, həminki gün 50 manat pul veriblər, gətiriblər ora aksiyanı provoke etmək üçün. Həmin qadınlar bir neçə dəfə üstümə hücum çəkdilər, mənə qarşı təzyiq göstərdilər. Əlimdə olan stabilizatoru çəkiliş yapardığım zaman əlimdən almağa çalışdılar, hətta mənə döydülər. Və bu hadisələrin hamısı polis nəzarəti ilə baş verdi. Həmin zaman ətrafımda ona yaxın mülki geyimli və formada polis əməkdaşı vardı. Qadınların mənə hücum etdiyini gördükləri halda və hətta mən polis deyə qışqırdığım halda hadisəyə müdaxilə etmədilər. Mən orada döyüldüm. Telefonumun ekranı çatladı, göstərə də bilərəm, ekranı bu vəziyyətə düşdü. Bunların hamısı polisin nəzarəti altında oldu və hətta polis əməkdaşları da orada məni döyməyə başladılar. Hansı ki, hamısı kadrlarda aydın şəkildə görsənir mənim döyülməyim. Bacardığım bütün orqanlara müraciət eləyəcəm. İşin araşdırılması üçün Respublika Baş Prokurorluğuna, Daxili İşlər Nazirliyinə müraciət eləyəcəm. Əgər öz ölkəmdə nəticə əldə edə bilməsəm, təəssüf ki, Avropa İnsan Hüquqları Məhkəməsinə göndərəcəm bu işi, ədalət bərqərar olsun deyə.